Davam edirik. Bayrağı bir an olsun belə əlindən qoymayan qəhrəmanlarımız var. Natiq Qasımov kimi mərd oğullarımız sayəsində bugün bayrağımız Azərbaycanın hər bölgəsində qürurla dalğalanır. Birinci Qarabağ müharibəsi zamanı əsir düşən və sonrakı taleyi məlum olmayan Azərbaycan əskəri Natiq Qasımova həsr edilmiş Oğul sənətli filminin xaricdə ilk premyerası Gürcüstanın paytaxtı Tbilisidə baş tutdu. Təqdimat mərasimində çıxış edən Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev bildirib ki, bu il Xankəndi zəfəri Heydər Əliyevinə ən böyük töhfədir. Türkiyə səfiri Ali Khan Orubay isə vurğulayıb ki, Azərbaycanın 44 günlük müharibədə öz ərazilərini bərpa etməsi həm də Cənubi Qafqazda regional sülhə imkan yaradıb. 5 şəhər, 4 qəsəbə və biz zaten hər zaman Azərbaycanın yanında olduq. Biz Azərbaycanın neşesini neşemiz, kederini kederimiz olarak bildik. Umummilli lider Sayın Cenab Heydar Aliyev'in de söylediği gibi biz her zaman tek millet, iki devlet anlayışıyla hareket ettik. Yüzlerle Borçalı əsilli, Gürcüstan əsilli Azərbaycanlılar 1-ci Qarabağ Savaşında və 2-ci Qarabağ Savaşında üz ağırlığından vuruşublar. Şəxsən mənim yaşadığım Cəbhə Nəsikəndi 3 şəhid verib. 52-yə qədər şəhid olubdu 1-ci və 2-ci Qarabağ Savaşında Gürcüstan əsilli. Biz həmişə Azərbaycanın, Azərbaycanın ürəyimiz döyünür, arzu edilən bir dəfə xalqımıza zəfər və qalibiyyət.